Burada da şərh, qardaş Türkiyədə yeni hökumət formalaşdı. İki nazir qaldı köhnə tərkibdən. Qalan nazirlər hamısı yeni insanlardır. Ancaq eyni zamanda türk cəmiyyətində çox tanınmış isimlərdir. Onların peşəkarlığına, onların imkanlarına heç kimin şübhəsi yoxdur. Dünya mətbuatı adətən dörd adamı burada xəbər olur. İxtnobədə yeni xarici işlər nazirini. Xakan Fidan Uzun illərdir Türkiyənin kəşfiyyat idarəsinə rəhbərlik edirdi. Dünya siyasətini gözəl bilir. Dünya siyasətinin görünməyən tərəfi məhz onun sahəsi idi. Türkiyənin Yaxın Şərqdə NATO ilə, ABŞ ilə, digər ölkələrlə münasibətlərində bu adamın öz xidmətləri var, öz payı var. Və indi o artıq açıq diplomatiyadır. Xarici İşlər Nazirinin postuna gəldi. 2-ci vacib adam bu tənəttlərin arasında Türkiyənin yeni maliyyə naziri idi. Məhəmməd Şimşək elə bir adam deyil. Vaxtilə Ərdoğanın komandasında uzun illərdir çalışıb. O dövrdəki o maliyyə naziri idi. Türkiyənin iqtisadiyyatı ildə 7-8% artırdı. Türk xalqının yaşayış səviyyəsi o illər ərzində 3 dəfə qalxmışdı. Son dövrlərdə o başqa işlərlə məşğul idi və Türkiyədə məni iqtisadi problemlər yaranmışdı və indi onun yenidən bu vəzifəyə gətirilməsi bütün biznes dünyasına bir mesaj idi. Türkiyə ilə işləmək rahat olacaq. Bu adam çox təcrübəlidir və işi bilən adamdır. Türkiyənin yeni müdafiə naziri təyin olundu və bu da bizim üçün yeni adam deyil. Yaşar Gülər Türkiyənin baş qaracağının rəhbəri olub O uzun illərdir bu sahədə çalışıb, Azərbaycanın da dəfərlərlə səfərlər edib. Ona görə də Tüşə ordusu da demək olar ki çox möhcəm əllərdədir. Və Türkiyənin milli kəşfət təşkilatına da yeni rəhbər təyin olundu. O da bizim çox yaxşı tanıdığımız İbrahim Qalındı. O adam kim pərdə arxasında çox vacib danışıqlar aparırdı. Həm Abşu ilə, həm Rusiyayla. Onca demək olar ki bu yeni hüqumqət, Türkiyənin yeni hüqumqəti çox peşəkar kadrlardan təşkil olunub. Mən əminəm ki, onlar çox böyük uğurlar göstərir və Türkiyənin qarşısında duran problemlərin həllini məhz bu peşəkar komanda ilə həll etmək mümkündür. Ümumiyyətlə Türkiyə prezidenti bəyan etmişdi ki, Türkiyə üçün yeni əsrlik başlayır. Mən hətta deyərdim ki, bu möhtəşəm əsrlik olacaq. Buna görə üçün iş addımı artıq görünürsün. Türk xalqının bu möhtəşəm seçimi Rəşəp Teymurdadxanın bu möhtəşəm qələbəsi bütün dünyaya təsir etdi. Həm başa düşürük ki, bu tək bir adamın uğuru deyil. Bu Türək xalqının seçimidir. Ona görə də Türkiyə ilə yenidən danışmaq lazımdır. Türkiyənin maraqlarını nəzərə almaq lazımdır.